Ərgün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Sabah, iyulun 9-da Azərbaycan da havasın temperaturu 42 dərəcədə yüksələcək. Bu barədə 24 infoya Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Belə ki, iyulun 9-da Bakıda və Abşeron yarımadasında hava şəraitinin günəşli olacağı Şimal şərq küləyi esəcəyi gözlənilir. Havanın temperaturu gecə 22-27 dərəcəsidir, gündüz 35-39 dərəcəsidir, bəzi yerlərdə 41 dərəcə istiləcək. Abşurun çəmərliklərində gözlənən hava şəraitinə gəlincə, şimal şərq küləyi esəcək. Dəniz suyunun temperaturu şimal çəmərliklərində Sumqayıt, Nohqanı, Pirşahlı, Nardaran, Bilgəh, Zaqlubada 26-27 dərəcəsidir, cənub çəmərliklərində Türkiyə və Hövsan sahilində 28-29 dərəcə istiləcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin bəzi şimal və qərb rayonlarında fasilələrlə yağış yağacağı, şimşək çaqacağı gözlənilir. Ayıra-ayırlı yerlərdə leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Şək küləyi gündüz ayıra-ayırlı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 21-26 dərəcə C istidir, gündüz 35-40 dərəcə C istidir. Bəzi yerlərdə 42 dərəcə C Dağlarda gecə 13-18 dərəcəcəsdir, gündüz 23-28 dərəcə istiləcək. Qeyd edək ki, Fövqəladə Hallar Nazirliyi gözlənən hava şəraiti ilə əlaqədar olaraq əhaliyə müraciət edib. Nazirlikdən 24 infoya daxil olan müraciət də deyilir. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, iyulun 8-i günün ikinci yarısından iyulun 10-u axşamadək bəzi şimal və qərb rayonlarında fasilələrlə yağış yağacağı, şimşək çaqacağı, yağıntıların bir sıra ərazilərdə leysan xarakterli intensiv olacağı gözlənilir. Qeyd olunanlarla bağlı Fövqəladə Hallar Nazirliyi göstərilən ərazilərdə yaşayan və istirahət edən vətəndaşlara müraciət edərək gözlənən hava şəraiti ilə əlaqədar müvafiq təhlükəsizlik qaydalarına riayət etməyə çağırar. Belə ki, yağıntılarla əlaqədar bəzi çaylarda mümkün sel və daşqından qorunmaq üçün sel və daşqın təhlükəli ərazilərdən uzaq durmaq, bu təhlükə ilə üzləşdikdə dərhal yaxınlıqdakı yüksəliyə qalxmaq tövsiyə olunur. Bununla əlavə güclü külək zamanı yüngül konstruksiyalardan və müvəqqəti tikilərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərin, hündür ağacların altında dayanmamaq tövsiyə olunur. Həmçinin ildırımla bağlı təhlükələrdən qorunmaq üçün elektrik cihazlarını şəbəkədən ayırmaq, telefonla danışmamaq, açıq havada olarkən elektrik xətti, ildırım ötürücüsü, nağvalça və antenaya yaxınlaşmamaq, hündür ağacların altında dayanmamaq, avtomobildə olduqda isə hərəkəti dayandıraraq şüşələri qaldırıb ildırımın bitməsini gözləmək tövsiyə olunur. Fövqəladə hallar nazirliyinin məlumatında belə deyilir. Hər gün ovuq haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmaq və videonu bəyənmək sizdən xahiş edirik.